Həftənin ortasına yetişdik, deməli çərşənbənin nöqtələrini qoymaq vaxtıdır. Sosial şəbəkə fəalı influencer demagog ilə mehriban düşmənçilik şəraitində bu sualların üzərində gəzişəcəyik. Casusluq uşaq oyunu. UNICEF-in Ermənistan təmsilçisi Azərbaycana hansı məxfi məlumatları ötürə bilərdi? Çevrilən çevriliş. Ermənistanda niyə hakimiyyəti nə devirə, nə də devirməyə bilirlər? Duzlu energetika. Bill Gates energetikada da inqilab etməyi bacaracaqmı? Bu həftə Ermənistan hökuməti UNICEF-in nümayəndəsi Marine Clark Hettingi Britaniyanın və Azərbaycanın xeyrinə casusluqda ittiham eləyərək ölkədən çıxardı. Düzdür, müxtəlif beynəlxalq təşkilatların əməkdaşları arasında casusların olması yenilik deyil, amma adətən bu zaman söhbət yerli partiyalarla, siyasi hərəkatlarla, QHT-lərlə, aktivistlərlə, media ilə, influencerlərlə işləyən təşkilatlardan gedir. Bu hadisənin isə qəribəliyini artıran odur ki, UNICEF BMT-nin nəzdində uşaq fondudur. Onun missiyası müxtəlif ölkələrdə uşaqların rifahı, sağlamlığı, inkişafı, təhsili istiqamətində problemlərin həllinə kömək göstərməkdir. UNICEF-in yerli şöbələrinin xarici kəşfiyyatları maraqlandıracaq hansısa gizli informasiyalara çıxışının olduğunu təsəvvür eləmək kifayət qədər çətindir. Erməni uşaqların problemlərində Azərbaycanı və Britaniyanı maraqlandıran hansı gizli məlumatlar ola bilər ki? Britaniyanı, deyəsən bu James Bond'un feminist variantıdır, hə? Feminist demişkən, feministlərdən də danışacağıq. Danışacağıq. Hə, o da maraqlıdır ki, Azərbaycan və Britaniya kəşfiyyatları nə vaxtdan Ermənistanda birgə əməliyyat keçirir və ikili agentlə işləyirlər. Erməni tərəf xanım Clark Hettingin casusluq fəaliyyəti ilə bağlı heç bir fakt, sübut, dəlil təqdim etməyib. Yerli media diqqəti belə bir məqamın üzərində cəmləşdirir ki, o, İrəvana keçən ilin iyulunda, yəni müharibənin başlamasına 2 ay qalmış Londondan gəlib. Amma sadəcə buna görə kimdənsə şübhələnmək üçün paranoik olmalısan. Daha əvvəl isə UNICEF-in Malayziya ofisində işləyib. Ermənistanın baş prokurorluğu da bəyan etdi ki, Marie Clark Hettinglə bağlı heç bir cinayət işi açılmayıb. UNICEF-in rəhbəri erməni uşaqların neçəsinin burnunun axması haqda məxfi məlumatları Bakıya və Londona göndərib, hə? Bəli, situasiya həqiqətən də absurda yaxındır, amma səbəb də hər halda olmalıdır. Ermənilərin hikkəliyini və qisasçılığın nəzərə alanda mən belə bir variantı istisna eləmirəm. Düz bir ay əvvəl UNICEF ilə Qırmızı Xaçın Azərbaycan nümayəndəliklərinin rəhbərləri Təhsil Naziri ilə birlikdə Gəncədə və Tərtərdə ermənilərin dağıtdıqları məktəblərə getmiş və təbii ki, bu zaman erməni təcavüzünü pisləyən fikirlər səsləndirmişdilər və bundan heç bir ay keçməmiş UNICEF-in Ermənistandakı nümayəndəliyinin rəhbəri casusluqda ittiham edilərək ölkədən qovulursa, düşünməyə dəyər. İstisna deyil ki, bununla Ermənistan beynəlxalq təşkilatlara özünün qisasçıl və kinli xarakterini göstərməyə çalışır və bir növ xəbərdarlıq edir ki, əgər onlar 44 günlük müharibə ilə bağlı Azərbaycanın mövqeyindən çıxış eləyən fikirlər səsləndirsələr, onda bu cür cavablar ala bilərlər. Belədirsə, onda bu düşüncə Ermənistanı gec-tez gətirib, öz qabı ilə problem yaşayan tünd sirkənin vəziyyətinə salacaq. Həftənin əvvəlində Ermənistanın baş naziri Nikol Paşinyanın Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken ilə telefon danışığı da maraqlandırdı. Çünki həm Ermənistandakı mitinglərin fonunda Paşinyanın ölkəni Rusiyanın caynağından qopardıb qərbə tərəf yönəltmək istəyən, Putinə qarşı dirəniş göstərən obrazı yaradılır, həm də Paşinyan Blinken ilə ölkədə demokratiyanın durumunu müzakirə eləyirsə, bu obrazın gücləndirilməsi deməkdir. Belə məqamda, belə zəng, obrazlı desək, ABŞ-ın əlini Paşinyanın çiyninə qoyması və Rusiyanın Ermənistanda apardığı oyuna qarışması anlamına gəlir. Rusiyanın təsirində olan generalitet Paşinyana qarşı qalxanda Vaşinqtonun ordu siyasətə qarışmamalıdır deməsi də ondan xəbər verirdi ki, artıq Ermənistanda Rusiya-Amerika qarşı durması açıq müstəviyə keçir. Azərbaycanın xaricdən idarə olunan müxalifətinin xorla Paşinyana Rusiya əleyhinə dəstək verməsi də təsadüfü deyildi. Amma o da maraqlıdır ki, elə eyni gündə, martın 6-sında Ermənistanın xarici işlər naziri Ara Ayvazyan İranlı həmkarı Məhəmməd Cavad Zəriflə danışıb. Rəsmi məlumata görə onlar regionda sabitlik və təhlükəsizlik məsələlərini müzakirə ediblər. Bir gündə həm Amerikanın, həm də onunla xeyli kəskin münasibətdə olan
İranın xarici siyasətinə rəhbərlik edən şəxslərlə danışmaq hansı anlama gələ bilər? Başqa bir faktı da əlavə eləyək. Bundan bir neçə gün əvvəl İranın Pars Air şirkətinin təyyarəsi Ermənistana inmişdi. Halbuki bu şirkət ABŞ-ın sanksiyaları altındadır. Yəni belə bir mənzərə alınır ki, Rusiya Paşinyana öz şərtlərini diktə etməyə, alınmasa iqtidarı dəyişməyə çalışır. Paşinyan onun təzdiqlərini ABŞ-ın köməyi ilə neytrallaşdırmağa cəhd göstərir, amma bu zaman İran ilə vaz keçmək iqtidarında olmadığı əlaqələri yaratmaq istədiyi balansa ciddi əngəl törədir. Çox çətin və dolaşıq vəziyyətdir. İndi bütün bunların axırı nə yerdə qaldı, hə? Bu Paşiki devirirlər ya yox? Devirmirlərsə, bəs bu mitinglər nə üçündür? Ermənilər cəhənnəmə. Artıq biz də bezmişik bunlardan. Bu elə bir sualdır ki, cavabını hazırda heç kim bilmir. Ermənilər özləri də. Çünki bu oyunları quran onlar deyillər. Ötən həftə Azərbaycan prezidenti Ermənistandakı vəziyyəti çox dəqiq şəkildə belə təsvir etmişdi. Bunlar heç dövlət çevrilişi də edə bilmirlər. Gəx bunu ediblər, gəx etməyiblər. Heç özləri də bilmirlər. İndi ordu hakimiyyətə tabi olmur. Prezident deyir ki, mən siyasətlə məşğul olmuram. Məni bu işlərə qatmayın, qoyun sakit oturum. Belə də biabırçılıq olar. Bu həftə həqiqətən hər şey belə də oldu. Ordu ilə siyasətin münasibətlərinin iki modeli var. Ya nə baş verirsə versin, ordu siyasətə müdaxilə etmir. Məsələn, Amerikadakı kimi ya da əksinə. Siyasətə qarışaraq hakimiyyəti formalaşdırır. Tutalım, Misirdəki sayaq. Ermənistanda bu ikisinin arasında anlaşılmaz bir şey oldu. Ordu əvvəlcə siyasətə qarışdı, sonra generalitet dedi ki, biz siyasətə qarışmırıq. Eyni şeyi prezident Armen Sarkisyan etdi. Əvvəlcə baş qərargah rəisinin işdən çıxarılmasına qarışdı, sonra isə heç bir münasibət bildirməyərək faktiki yaxasını kənara çəkdi. Buna görə də müxalifətin lideri Vazgen Manukyan onu Ermənistanda yaşayan bahalı turist adlandırdı. Bu söz çox yerinə düşürdü. Ermənistan prezidenti həqiqətən özünü elə aparır ki, sanki ölkəsində baş verənlərin ona heç bir dəxli yoxdur. Uşaqlar, siz orada davanızı eləyin, qutaranda mənə xəbər verərsiniz. Başqa vaxt bəlkə də prezidentin siyasi mübarizənin fövqündə durması anlaşılan, hətta yerinə düşən ola bilərdi, amma belə böhranlı dövrdə yox axı. Bu münasibət bir daha onu göstərir ki, Ermənistanın taleyi ölkədə həll olunmur və məsələnin məğzini bilən adam kimi prezident sadəcə oyunların qutarmasını gözləyir. Əslində, hamı bu vəziyyətdədir. Aksiyalar isə Paşinyanın istefası tələbi ilə bu həftə Baqramyan küçəsindən Dəmirçiyan küçəsinə, yəni parlamentin qabağına keçdi. Amma heç bir keyfiyyət dəyişikliyi müşahidə olunmur. Bütün bunlar sanki rutinə, həyat tərzinə dönüb. Vazgen Manukyan son mitinglərin birində maraqlı bir söz işlətmişdi. Biz çox səbirli xalqıq. İspaniyada bir musiqiçinin həbsinə görə 100 min insan küçəyə çıxdı, maşınları yandırdı, üsyan etdi. Biz isə nə qədər ərazi itirmişik və özümüzü heç nə olmamış kimi çox sakit aparırıq. Doğrudan da artıq heç nə erməni cəmiyyətini tərpətmir. Bu həftə Paşinyanın övladları Aşot və Məryəmin pabuda pivə qədəhi arxasında yayılan videosunda həmçinin. Erməni cəmiyyəti bütün qütblərə, qüvvələrə, düşərgələrə, hakimiyyətə də, müxalifətə də inamını itirib. Qəribə bir vəziyyət yaranıb. 2008-ci ildə Paşinyan Köçəryanla mübarizə aparırdı. 2021-ci ildə yenə də Paşinyan Köçəryanla mübarizə aparır. Onda biri müxalifətdə idi, digəri hakimiyyətdə. İndi yerlər dəyişib, amma oyun dəyişməyib. Hazırda Ermənistanda qüvvə yoxdur. Qüvvələr ölkədən kənardadılar. Ermənistanda isə ancaq xeyli yorulmuş fiqurlar var. Deyər ki, şov davam etməlidir. Başqa bir aksiya cəhdi isə bu həftə Azərbaycanda oldu. Feminist adı ilə cəmiyyətə təqdim edilənlər əvvəlcədən polislə toqquşmaya hesablanmış, qanunsuz yürüş keçirməyə çalışdılar. Bir dəqiqə, feminist adı ilə cəmiyyətə təqdim olunan nə deməkdir? Feminist desən, dilin quruyacaq? Mənim yox. Belə deyirəm, çünki onlardan birinin ən ağır çəkilisinin profili oğurlanaraq yazışmaları yayıldı və məlum oldu ki, güya qadın ölümlərinə etiraz eləyən bu aktivistlərin əslində həmin məsələyə münasibətləri necədir? Bu, Azərbaycanda həmin güya feminist dəstənin
nöqtəsi olmalıdır. Deməli, intihar həddinə çatan qızla bağlı bu psixoloq belə deyir. Bir seansın qiyməti 50 manatdır. Yəqin demisən özünə, pulu yoxdursa cəhənnəm olsun. Özünü öldürmək həddinə çatan qızın imkanının yaxşı olmadığını biləndə isə reaksiyası belə olur. Pulsuz iş görmürəm, özün də bilirsən. Özünü öldürür, cəhənnəmə öldürsün. Heç olmasa, yenə məşhurlaşardıq onun şotuna. İndən belə, bunların güya qadın ölümlərinə etiraz etməsinə inanan olacaqmı? Açıq-aşkar göründü ki, bu adamları, qız ölümləri, qadın hüquqları qətiyyən maraqlandırmır. Məqsəd Azərbaycandakı ailə modelini dağıtmaqdır. Qoy bizə qarşı olsun dövlət polis ata ər. Bu idi onların şüarı. Ata və ərin bədheybət obrazını yaradıb, dolayısıyla qadınları, ərinə, qızları atasına qarşı qoymaq. Bu dəstənin məqsədi hüququ pozulan qadın və qızları müdafiə eləmək yox. Azərbaycanlı ailə başçısının obrazını ləkələmək və ailə modelini gözdən salmaqdır. Niyə axı gözdən salmağı? Azərbaycanda ərin ya atanın haqsızlığı ilə üzləşənlər doğrudan da var axı. Bəs onları kimsə belə müdafiə eləməli deyil? Ayrı-ayrı ailələrdə neqativ hallar olur və təəssüf ki, bu qaçılmazdır. Amma Azərbaycanlı ailəsindəki əri və atanı ümumi formada əzazil, vəhşi göstərmək heç bir əndaziyyat sığmır. Xanımların çoxu özləri bunu bilirlər. Buna görə də saxta feminist hərəkatına etiraz eləyənlərin arasında qadınlar bəlkə kişilərdən də çoxdur. Digər tərəfdən, Azərbaycanlı ailə modelinin əvəzində təklif olunan nədir? Nəyə görəsə ancaq seksual azadlıq, hür küçələr. Biz feminizmlə mi danışırıq, yoxsa seksual inqilabın hansısa əcaib milli formasından mı? Mən səmimi olaraq inanıram ki, Azərbaycanlı ailə modeli bizim xalqın dəyərlərindəndir. Onu dağıtmaq yox, qorumaq və inkişaf elətdirmək lazımdır. Azərbaycan ailəsində hələ çox sözün əsl mənasında xanımlar yetişəcək. Bu həftə məşhur milyarder Bill Gates elan etdi ki, onun TerraPower şirkəti tezliklə yeni növ elektrik stansiyası yaradacaq. İşimiz var da, yəqin vaksinlə çip qoya bilmədi, indi də elektriklə qoyacaq. Burada maraqlı olan nədir? Hazırda bütün dünya yaşıl energetika uğrunda yarışa çıxıb. Qarşıdakı illərdə yaşıl, yəni ekoloji enerjinin məhz nədən alınacağı həllici məsələdir. Məsələn, Avropa hidrogenin üzərində işləyir. Biz keçən verilişlərimizin birində bu haqda ətraflı danışmışdıq. İndiki halı ilə atom energetikası qətiyyən yaşıl energetika sayılmır. Amma Bill Gates elan etdi ki, o, Amerika Birləşmiş Ştatlarının Energetika Nazirliyi və Hitachi şirkəti ilə birlikdə atom energetikasını yaşıllaşdırmağı bacarıb. Bu, əgər alınsa, inqilabi texnologiya ola bilər. Bill Gatesin yaxın 5-10 ildə işə salınması gözlənilən nüvə elektrik stansiyası balacadır, bütövlükdə yerin altında yerləşir, təhlükəsizdir, reaktor cəld neytronlarla işləyəcək, orada istilik daşıyıcısı kimi sudan yox, ərinmiş duzdan istifadə olunacaq. Buna görə layihə natrium adlanır. Cəld neytronlarla işləmək o deməkdir ki, yeni nəsil atom stansiyasının tullantıları çox az olacaq, utilizasiya problemi yaranmayacaq. Əlbəttə, ideyada yeniliklər çoxdur, onların hamısını sadalamaq mümkün deyil. Belə görünür ki, vaxtı ilə kompüter sahəsində inqilab etmiş Bill Gates indi də energetika sahəsində inqilab etməyə çox yaxındır. O, faktik olaraq atom energetikasını yaşıllaşdırmaqla ikinci nəfəs verə və onu 21-ci əsrin əsas texnologiyasına çevirə bilər. Təhlükəsiz və yaşıl atom energetikası isə o deməkdir ki, yaxın gələcəkdə avtomobil sənayesində elektromobil inqilabı başa çatacaq, benzin mühərrikləri tarixə qovuşacaq. Maraqlıdır ki, Azərbaycanın Nazirlər Kabineti hazırda elektrik mühərrikli avtomobillərin idxalını bütün gömrük rüsumlarından və vergilərdən azad etmək istiqamətində iş aparır. Demək, gələcəyi düzgün hesablaya bilirik. Biz bütün bu prosesləri izləyərək sizin üçün təhlil etməyə çalışacağıq. Siz də Azvision-u izləyin və əlbəttə ki, bütün hallarda hər zaman möhkəm olun.